Vip Dental Turşlu Aile ve İstirahat Merkezi ve Kökle Sazı Sazevi takdim edir. Əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də saat 13:00-dan 15:00-acan telemekanın ən reytingli, ən sevilən, ən səmimi bir xoş ovqat verilişi. Çalışırıq ki, bu 2 saat ərzində ovqatınızı xoş edək. Gözəl musiqilərlə, gözəl ifalarla və təbii ki, ansamblın rəhbəri bizim dəyərli dostumuz Afiq qardaşımız salamlayıram, Anar qardaşımız salamlayıram, Vüqar qardaşımız maşallah olsun, o qədər gözəl ritim ifasıdır. Mən üç musiqisi, üçü də virtuozdur, Arif müəllim. Ayrı-ayrıqda da hər biri gözəl bir musiqisidir. Qaldı ki, bizim səs rejissorumuz var, səs rejissorumuz da maşallah olsun. Digər kanallarda hətta deyirlər ki, Lidiyada Xoşovqatın səslənməsi var, ha. O qədər peşəkardır ki, elsin. Arada uğruyurlar bunu, öbürsü kanallara zadı, onu demişəm, gedəndə qıçan qıracama, getmək olmaz. Ancaq xoş ovqatda olmaq lazım. Və müəlliminin sağ əli. Nə? Nə borcundur, baba? Yaxşı, çox hədəfli oğlandı. Mənim tələbəm, bugün tələbələrimdən Ziyada buradadır. Ondan sonra balicə bir balamız var. Belə forstana burada oxuyur həmişə, əli qazaqlı. Onu deşidəcəyik. Ziya Bərdəli də buradadır, onları deşidəcəyik. Sadiq, sənə də salamlayıram, uğurlar sənə. Bugün kim var burada? Kim var? Bəh. Milyonların sevimlisi, canlı əfsanə, xalq artisti, dəyərli sənətkar, mənim o kişinin xətini o qədər çox istəyirəm ki, o qədər dəyərli insandır ki, o kimdir? Bu, bizim mən deyərdim ki, aktivlarımız, hansı ki, böyük ustadlarımız var, xalq artistlərimiz, fərq etmir, xalq olsun, əməklər olsun, hansı ki, böyük sənətkarlardan barmaq sayda qalıb, 1, 2, 3, 5, belə. Onlardan bir də bizim Cabir Novruz deyirdi, sağlığında qiymət verin insanlara, bu sənətkarı həqiqi mənada qorumaq lazımdır. Bu ki, Siyavuş Aslan Allah rəhmət eləsin, Yaşar Nuri, bu yaxınlardan Rafail Dadaşov, Allah rəhmət eləsin. Bu sənətkarlarımızdan demək olar ki, 2 nəfər, 3 nəfər qalıb. Onlardan bir də bizim dəyərimiz, gözəl sənətkarımız, xalq artistimiz Arif Quliyevdir. Allah sizi qorusun, xoş gəlmişsiniz, necəsiniz? Çox sağ olun, minnətdaram. Hər vaxtınız xeyir, ovqatınız şən, xoş, mənalı, dəyərli, istəkli və ürək açıcı olsun. Təbii verilişdə təbii insanlar iştirak edir. Namik, sənə də verilişində mən həmişə həzz alıram. Ona görə ki, burada təbili, səmimili var. Burada yəni elə insanları çağırırsan ki, onlar xalqa daha yaxın,
daha simsar, daha istənilən, daha axtarılan, sevilən insanlardır və sənin ən gözəl cəhətlərindən biri də odur ki, sən gəncləri qiymətləndirirsən. Hı. Çünki gələcək gənclərindir. Dəsən bizim gələcəyimiz. İndi həmişə yəni bu gənclərə önəm verilir. Vəzifələrə təyin olunurlar. İşlərdə onları görürük. Ən xüsus dövlətimiz də görürsüz, məşallah olsun, gənclər deyək ki, bu gənclər gənclik sabahımızdır və sənə çox sağ ol ki, aramısınız, axtarmısınız, tapmısınız. Deyir, bu xoş keçər günlərim bir adətdir bu məndə. Ürəyim dağa dönür sizləri mən görəndə, siz qapıdan girəndə. Qüvvət gəlir dizimə, şərbət gəlir dilimə, dünya gülür üzümə, sizləri mən görəndə, siz qapıdan girəndə. Yeyiləndə çörəyim, kama yetir ürəyim, gülür qəlbim, diləyim, sizləri mən görəndə, siz qapıdan girəndə. Eşq olsun hamınıza, tamaşaçıları salamlayıram. Tamaşaçılar, bizim varımız, devlətimiz, mən deyəndə bəziləri çox fikrə gedir. Amma həqiqətən bizim hər şeyimiz, ürəyimizin sevinci, alqışlarımızın səbəbkarı, sevilməyimizin mənası, sütunu tamaşaçılardır. Bəli. Ona görə onlara mən ən xoş arzularımı bildirirəm. Baxırlar, sevinirlər, şad olurlar və xoş ovqat onların ovqatını daha da yaxşılaşdırır. Və mən ilk növbədə istəyirəm, bax, yaşlı bir ana var 90 yaşında Gəncədən, Şövkət ana. Onu salamlayıram. O dedi ki, Fəradoğluna, Namiq. Namiqə salam de. Deyir, dedim Namiq müəllimin verişində olacam. Dedi, Namiq yox, Namiq Fəradoğlu deyinəm. Allah, Şövkət babanı buradan salamlayırıq biz də. Gəncə, bütün Azərbaycanımıza salamlar olsun. İnan ki, İsraildən bizim mənim tələbə yoldaşım, şagird yoldaşım internatda bir yerdə oxumuşuq. Həmişə sənə baxır. Yaşar kişi var, elə dünə ad günü idi. 69 yaş tamam oldu, o da İsraildən hər gün bizi izləyir. İsraildən Natan da mən salamlayıram. Eləcə bizə baxan, necə deyəm? İrandan, Rusiyadan, Türkiyədən, Gürcistandan, lider yayımlanır. Baxırlar, mən tərtərdən bizə baxan, deməli, Ziya Bala var. Sonra Ramiz Bala, Ramiz müəllimin nəvələri, bizim görkəmli jurnalistimiz Ramiz Talıbxanlı sənə salam dedi. Hamını buradan salam. Təşəkkür, təşəkkür. Eşq olsun. Var ol, Fərahim sizi gördü, Fərahim rejissor. Sonra Zəfuru ki, Arif müəllimə salam de. Fərahim, səni salamlayırıq. Gəncdir, sezadlı rejissordur və mən buradan Şəkidə olan, yəni əl sahib qardaşımızı salamlayıram. Gənc rejissordur, orada işləyir. Və Mingəçevirdən də Elmira xanımı, xalq artistimizin ad günü olub, onu təbrik eləməmişəm. Və ad günü dedim, yadıma düşdü, bu yaxında biri mənə dedi ki, mənim ad günüm idi. Deyir, sən Arif müəllim, neçə yaşın oldu? Dedim, 70 yaş. Sən neçənci ildənsən? Dedim, mən 50-ci ildənəm. Başını buladı, vay, vay, vay. Dedim, nə vay, vay, gör neçə ildir, mən 50-ci ildənəm. Təşəkkür əzim, var ol. Arif müəllim, harada varsa. Eşk olsun, eşk olsun. Öpürəm sizi, var olun. Allah sizi qorusun. Biz sizi çox sevirik. Siz dəyəri sənətkarmısınız. Və bu boyda bəylərin içində bir gözəl xanım var. Gözəl xanım. O xanımın yoldaşı da bizim həmişə burada ansamblda əyləşirdi. Gözəl tarzanımızdır. Gözəl İntiqam müəllim, onu da salamlayırıq. Yəqin ki, evdə qalıb baxır. Evdə qalır. İntiqam, öpürəm, mən də onu çox istəyirəm. Gözəl sənətkarımızdır. Hər zaman ansamblımızın başında əyləşirdi. Çünki hər zaman deyirim ki, axsaqqal həmişə başda əyləşməlidir. Bəsilə xanım. Necəsiz? Xoş gəlmişsiniz. Salam. Çox gözəl geyinmişsiniz. Çox sağ olun. Allı güllü Leylə. Çox sağ olun, Adanım. Sağ olun. Salam olsun sizlərə, mənim əzizlərim, Azərbaycan xalqı. Sizləri salamlayıram. Bəsilə Quliyeva dillərin sərəsçidir, illərdir. Bu çətin zamanda, bu çətin, necə deyərlər, dövrdə bizə ki, yaxşılar ki, dəstək olur. Başda Namiq müəllim, siz olmaqla. Portumuz dəzir. Allah sizə can sağlığı versin. Həkimimizi salamlayın. Arif müəllim, sizin mən qeyd eləmişəm öz, necə deyərlər, iş statuslarımızda. Yəni, mən Bilgə Mədəniyyət evində işləyirəm. Bakı Mədəniyyət evi sizi xüsusilər, sinator gününüzü qeyd elədi. Sizin bəli, hə. Yəni, el sizi sevir, el sənətkarı sevir, qiymətləndirir, dəyərləndirir. Mən bir daha bütün sənət sevərlər, Azərbaycanı sevənlərin hamısına can sağlığı arzu edirəm. Arzu edirəm ki, bu çətin
xəstəlik bizdən inşallah keçib gedər. Bizdən keçib getsin və mən istəyirəm biz klassik bir musiqi ilə. Oxuyarsınız inşallah. Hələ tələsmən qonaqlara təqdim edəməzdim. Sənətkardan dediniz Vəsilə xanım. Təbii ki, əgər el sevir, bəli. Aşıq Ələsgər kimi bir dahi deyir ki, Həsən nənə Həsən baba qoşadı. Dağdır da. Həsən nənə Həsən baba qoşadı. Xoşbulaq yaylağı, xoş tamaşadı. O vaxt Xasbulaq deyirdilər. Sonra dedilər ki, Xasbulaq nə? Xoşbulaq. Xoşbulaq yaylağı, xoş tamaşadı. Arsız aşıq, elsiz niyə yaşadı? Ölsün Ələsgər tək qulların dağlar. Təbii ki, el sevər, el xalqın aşığı deyiblər, xalqın sənətkarı deyiblər. Təbii ki, Arif müəllim də sizlər də o sənətkarlardansınız. Mən sizi də qeyd edim ki, sizin o canlı yayımda siz danışdınız. Bizim Bilgə Mədəniyyət Evinin, Bakı Mədəniyyət Evinin idarəsindən. Mən xahiş eləmişlər, mən də. Romanı Mədəniyyət Evinin. Bilgə Mədəniyyət Evinin sizi dəstəklədi. Allah sizi var eləsin. Var ol, əzizim, var olun. Və bugün bilirsiniz ki, hər zaman mən sizdən hər kəsdən xahiş edirəm, əziz Azərbaycan xalqı, bizim polislərimizi, bizim həkimlərimizin, bunların o sözlərinə deyib, orada əskərlərimiz də var da, hərbi ki, onların məsləhətlərinə qulaq assaq tezliklə bizim bu xata xüsur da, bu bəla da, bu koronavirus da ölkəmizdən təbii ki, uzaq olar. İnsanlar rahat nəfəs alar. Bugün bizim çox dəyəri bir dostumuz buradadır, gözəl həkimimiz. Eşq olsun, hər zaman. Bir həkimləri alqışdaq da. Doktor, doktor, stomatolog, bizim əziz dostumuz Səlim Ayvazov. Siz bir... 531 dental. Buyurun, xoş gəlmişsiniz. Bilirsiniz ki, Arif müəllim, gülüş, siz həmişə gülürsünüz. Gülmək üçün də nə eləmək lazımdır? Gərək dişlərin. O birisindən, o birisindən. Gedmişsiniz, doktorun yanında olmuşsunuz? Hələ yox. Gedərsiniz. Amma tanıyırıq bir-birimizi. Əvvəl tanımadım, belə sınıxıb bağışdım. Doğrudan da deyir, həkim dostun olsun, ona işin düşməsin. O da yalanşır sözdür. Dişlər gözəl olmalıdır. Olsun ki, sən də başqa birisinə yox, öz dostun həkimə müraciət ediniz. Amma diş belədir ki, görsənəndir, görsənən. Çünki diş... Dişlər gözəl olmalıdır ki, güləndə də gözəl olmalıdır sana, doktor. Ağız formatının düzgün. Dəqiq görünməyinə, gözəl estetik görünməyi üçün dişlərin yerində olması vacib və ən əsas sahələrdən biridir. Elə doktor, Arif Quliyev aparın orada, qüvdən orada reklamda danışsın, Arif Quliyevdən gözəl. Və bəyək, gözəldir həkimləri, biz alqışlamalıyıq. O əsgərlərimiz ki, gecələrə qədər dayanırlar. Polislərimiz, əsgərlərimiz var olsunlar. Polislərimiz. Yəni, onlara hörmətlə yanaşaq və ən əsası, mən bir dənə şey demək istəyirəm, doğrudan da üzr istəyirəm, doktor Qurbanov. Bu maska ki deyirlər, deməli, səni istəyib deyirlər də. Bəli. Bunu taxaq da, bizdən nə... Cənab Prezident, Allah can sağlığı versin, dünən Gəncə şəhərində, dünən ötən günü Gəncə şəhərində mən baxdım ki, Cənab Prezident cibindən maskanı çıxartdı və taxdı, dedi ki, mən Prezident olaraqdan bunu taxıram, birinci xanımımız, kafalı yerlərdə olanda, ümumiyyətlə, onu taxmaq lazımdır, özünü qoru da, sən özünü qorumaqla yaxınlarını da, ətrafını da, dostum, bax, bizim burada bir sona nənə var, bizim bu ziyanın nənəsidir, bu hər zaman ziyalı bir xanımdır, ziyalı bir hacı xanımdır, dəyəri, həmsi də yoldaşı, hacı. Hər ikisi haza gelib gəlmiş bir, nurlu bir insanlardır. Hər zaman gəlir, bir də deyirəm ki, bəs, nənə, deyir, yox, bala, xəstəlik var, sən də özünü qoru, insanların içində olursan, o baxımdan hər birimiz qoruyar. Görsən, o yaşda nənələr, babalar taxır ki, yəni sabah nəvə toy görsünlər, sağ qalınlar. Təşəkkür, Arif müəllim. Buyur, doktor, tamaşaçıları salamlan və efir boyu da əziz tamaşaçılar bayaqdan danışır, doktorumuzun əlaqə nümrələri gedir efirdə. Siz də doktor danışacaq, istər vinil, istər implant, istər doktorumuz danışacaq, nə yenilikləri var, nələr var, buyurun. Sizə də təşəkkürüm bildirirəm ki, bu çətin durumda, bu karantin deyilən bir durumda, bir önəmdə belə ələncəri verişlər təşkil edirsiniz. Evdə qalanlar darıxmasınlar. Təbii ki, evdə qalanlar. Çox çətin vəziyyətdə evdə qalmaq, çox çətindir. Siz belə ələncəri verişlərlə, belə sevimli qonaqlarla o insanları evdə əyləşdirirsiniz, sizə təşəkkür bildiririk. Sizə sağ olun, var olun. Doktor, nə yeniliklər var? Sizdə, məsəl üçün, ən çox sizin yanınıza gələn, indi bilirəm ki, xanımlarda bir mod var, mod dəbhalı alıb. Məsəl üçün, bizim qızımız da buradadır, Nəcibə xanım, Muğam müsahibəsinin, neçənci Muğam müsahibəsi?
7 muğam müsahibəsinin zəhmət olmasa kameramanı, kameramanlarımızı da salamlayıram hər birini, var olsunlar. İspəndər rejissorumuz İspəndər bəy salamlayıram, hər kəs, lider ailəsi var olun dostlar. Məsələn, bu gözəl bir qızdır, da özü də muğam müsahibəsinin diplomantıdır, orada məsələn Ağzəbəddəndir, gözəl də səsi var. Məsələn, bir diş, gül görək, lazımdır bu qıza? Amma vinyə, yoxsa hələ lazım deyil buna? Lazımdır, bu həmişə efirdə olan şəxslər. Şəxslərdir. Bunların xoş gülüşləri hökmən və hökmən yerinə yetirilməlidir. Xoş gülüş üçün də gələk estetik dişlərdən istifadə olunmalıdır. Doktorun əlaqə nömrəsi qalsın dostlar. Əsasən də vinir dişlərdən istifadə olunmaq lazım. Vinir dişlərdə belə bir vəziyyət var ki, dişlər az travma olur, dişlər az zədələnir. Amma onun əvəzində daha gözəl gülüş, daha gözəl simalar bəxş eləmək mümkündür. Pasiyentlər, hər bir pasiyentlər. Belə var olsun, nə var zamanda olsa, canla başla. Sizdə məkan harada yerləşir, əziz doktorumuz? Biləcər qəsəbəsində, yeni avtovaza yaxınlığında yerləşir. Əlaqə nömrələriniz, İnstagram, əlaqə nömrələriniz gedir də efir boyu, yaqın ki varsınız. Var. İnstagramda nə cür gedirsiniz? Var. 531 Dental Stomatoloji Klinika. Bəli, efir boyu da əlaqə nömrəsi gedir doktorumuzun, görürsünüz orada. Bir özünüz də deyin, qıbı değişsinlər. Bizim əlaqə nömrəmiz 406-9602. 012 ilə, şəhər. Şəhər nömrəsidir, bəli. Bir də 070-406-96-02-dir bu. Hər iki nömrə ilə əlaqə saxlayıb növbə yazılmaq lazımdır. Kimdə ki, imkanı yoxdursa, çətin vəziyyətdə işləyib çalışmırsa, ehtiyac varsa, o təmanası olaraq onlar müayinə də olunur, müalicə də olunur. Təşəkkür, bax, alqışdaq belə doktorlarımızı. Samir Alışov, mənim dostumdur. Keçən dəfə mən, illərdə dostumuz var, sizin də dostunuz, Alışov, 15-də o da. Keçən dəfə mən canlı şahidiyəm orada, Allahımı saxı, bizim polislərin yanında milli hərbi, onlar milli qvardiyan əskərlərdə, səhv etmirəmsə, bir nəfər gəldi, dişində blomb qoydurdu. Blomb da indi bilirsiniz ki, 50 manat, 100 manat indi bilmirəm, o qiymətisiz bilirsiniz. Təbii ki, onu açıqlamaq olar da, yaxın ki, demək olar, yoxsa olmaz mı? Qapalı qalmalıdır, yaxşı. Dostumuz Samir onun dişini düzəltdi və ondan pul almadı. Dedi, siz bizim əskərimizsiniz. Bax, siz kim? Bax, siz də var olun ki, bir gün vurguladınız ki, əgər kiminsə söz nəsin mənəsi maddi, indi bezdirəcəklər, ha? Nə vaxtı, nə zaman olsa canının başına hazırıq. Allah köməkdir. Komanda olaraq, klinik olaraq qulluqlardan hazırıq hər zaman. Allah köməkdir dursun bizim gözəl doktorumuz Səlim. Ayvazov, var ol əziz dostum, inşallah sizi də tez-tez sağırarıq bizim verişimizdə qonaq olarsınız, çünki mən ürəkli insanları çox sevirəm. Və bizim yarışmamız başladı, dünən sənin ulduzun 10 yarışmamız başladı, artıq 19 iştirakçımız oldu, dünən oxudular bir qismi, bir qismi də qalıb inşallah sabah oxuyacaq. Əziz dostlar, efir boyu, yaxşı, reklamlara gəlirik, bir dəqiqə danışım. Efir boyu bizim prodüser Sənanın əlaqə nömrəsi gedir, görürsünüz və mənim 057-133-343 əlaqə nömrələrimiz gedir. Sadəcə WhatsApp vasitəsilə oxuyun, ifanızı bizə atın, biz dinləyək. Əgər gözəl istedadınız varsa, siz bizi dəvət edəcək. Bilirsiniz ki, burada gözəl sənətkarlarımız, xalq artistimiz Sabir Əliyev, əməkdar artistlərimiz Zavanşir Məmmədov və Rəhlə xanım, gözəl sənətkarlarımız burada münsif kürsündə eyləşir. Və dünənki iştirakçılardan bir mahnı oxumuşdu, hansı ki, tamaşaçıların xoşuna gəlmişdi. Bizim prodüser məndən xayiş elədi ki, Namıq müəllim, bəs bizim arzu ümid, ümitli, arzu ümitli bir mahnısı var, onu şərait yaradaq, qoxsun, dedim gözümüzdə. İndi, əziz dostlar, daha çox danışmağa yol verməyəcəyik, ancaq burada danışacaq Arif müəllim. Arif müəllim hələ oxudacaq. İndi isə, Lider TV-də reklamlar, bizim yenə dediyim kimi, Ziya da buradadır mənim tələbəm və Əli Qazaxlı da buradadır. Yəni, onların qohumları baxıb narahat olmasınlar ki, niyə orada yoxdur, yox. Sadəcə olaraq, məsafə saxlamağa görə, ona görə onlarda birazdan dəvət edəcək, oxuyacaqlar. İndi isə Lider TV-də reklamlar. Reklamlardan sonra buradayıq. VIP Dental. Sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər, sağlam həyat deməkdir. Həkim stomatolog, implantolog Samir Alışov pasiyentləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan, Bakı şəhəri, Nəsimi rayonu, Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055-552-22-23, 012-440-35-71.
Tuşlu Ailevi İstirahət Mərkəzi. Qədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailevi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zulaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kotejlər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlu'nun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin, klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Əziz dostlar, turşuda danışdıq. Bilirsiniz ki, turşu Gədəbəyin Qala kəndində yerləşir. Gözəl bir məkandır. Fikrimiz var ki, Arif müəllimlə və gözəl müğənnilərimizlə həftə sonu gedək orada Xoşavqat ansamblından bir yerdə gedək orada bir gözəl konsertlər edək, gözəl bir orada çünki təbiəti qoyunu gözəldir. İnşallah bizə bu koronavirus bizim millətimizdən uzaq olsun. Xata bala uzaq olsun, çünki yay kimi kesirək. Əslində, yay kimi kesirmir, amma nə eləmək lazımdır? Dözmək lazımdır, çünki... Bəli, orada gözəl kotejlər var, orada gözəl ailəvi istirahət etmək üçün çox gözəl bir məkandır. Və orada 400 nəfəri, 200 nəfəri banket zalları var, sözün əsli mənasində çox gözəl bir yerdir. İbrahim əmi bizim dəyəri dostumuz, dostlarımın atası, bizim əmimiz. Axsaqqalı salamlayıram. Hər gün ailəlik oturub bizim verişə baxırlar. Oqtay müəllim, Surxay müəllim, dəyəri dostlarım salamlayıram. Altay müəllim, təbii ki, Moskva şəhərindən Xasay qardaşımız. Dostlarımız hamısı baxır, hər birini salamlayıram. Gözəl bir yerdir. Orada gözəl bir farel balığından. Bəh-bəh-bəh. Oradakı o gözəlliyi gedib görəsiniz, məncə çox gözəl bir yerdir. İnşallah. İndi mən istərdim ki, vaxt itirmədən daha çox danışmayaq. Çünki rəngarək mahnılar olsun. Düz demirəm, dostlar. Nəcibə, gəl meydana, muğa müsahibəsinin qalibisən, diplomantısan, Arif müəllim də işsin səni, bir qonaq doktorumuz da və digər qonaqlar da işsin, görəksən, nə oxuyursan, hə? Gözəl ifalarla və əziz dostlar, sabah sənin uzun yarışması gedəcək, efir boyu bizim əlaqə nümrələrimiz gedir. Gözəl səsiniz varsa, gözəl oxumağınız varsa, siz də gəlin, qeydiyyatdan keçin. Sol, olsun sol. Bəxtiyar aşıq odur ki, onu canan sevir.
Təşəkkür, təşəkkür Qarabağ qızı. Görürsünüz, Arif müəllim necə gözəl oxuyur. Deyir, bəs nə, bəs nə? Nəcibə xanım. Muğam müsahibəsinin diplomantıdır, Ağzəbədlidir. Ən gözəl cəhət nədir? Bəli. Səs var, yəni görkəm var. Bir dənə ən gözəl, ən gözəl cəhəti odur ki, nə qədər zil, nə qədər o notların gəlmə keçdiyi yerlərini oxuyursa, söz hamısı bilinir. Açıq aydın, bəli. Sözlər bilinir. Təmiz deyir. Yəni, o mahniyə münasibət bildirir. Yəni, yaşayır onu. Bəli. Yaşayaraq yaradır, ona görə də çox sağ ol. Yaşayaraq yaradanlara eşq olsun. Bəli. Görək hələ bizim bu Vəslə xanım necə oxuyacaq? Ümumiyyətlə, sənin seçimin həmişə yerində olur. Rəngarəngdir məndə. Rəngarəng olur və mən həqiqətən o mahnıda, o muğamda şey ki, oxu deyə ayrılıq nəmlə. Bizim bir dostumuzun bir şeiri var. İstəyirəm elə o gözlər haqqında onu deyim. Deməli, mən istəyirəm bir şeiri deyim, bir balaca musiqi. Musiqi, musiqi. İftixar müəllimin şeiridir, Piriyevin. Sənə salamı var. Sağ olsun. Biz onu salamlayırıq, deyir. İrəvan teatrı? Bəli. Salamlayırıq biz də. Salamlayırıq. Orada o musiqidə elə bir sözlər oldu ki, ayrılıq. Yəni, deyir, bir çiçəkdən ötürü, bir güldən ötürü məni bu çöllərə salma yazığam. Bir həvəssiz ötən bülbüldən ötürü məndən uzaqlarda gəzmə yazığam. Canımla, qəlbimlə sənə bağlıyam. Uca vüqarımla sənə bağlıyam. Qəlbi ahəngimlə sənə bağlıyam. Məni ilan kimi çalma yazığam. Bütün yollarımı boran qaralıb, mənim arzularım solub, saralıb, ümidim sönməyən sevginə qalıb, sevgini əlimdən alma yazığam. Sağ ol. Bal kimi reklamlar dursun. Təşəkkürümü bildirirəm. Reklamlardan sonra buradayıq. Hələ bizim balalarımız var. Ziya və Əli. Onları da dinləyəcəyik. Doktorumuzdan da və qonaqlar buradadır. Çox danışmayaq ki, gözəl bir musiqi ilə xoş ovqat bəxş edir. Yoxdur. Reklamlar. Təşəkkürümü bildirirəm. Reklam arası Arif müəllim, bir çox insanlar var İrandan, Rusiyadan, Gürcüstandan zəhirlər gəlir bizim əlaqə nümrəmizə. Sizləri salamlayırlar, doktorumuzu salamlayırlar, Vəslə xanımı salamlayırlar və Nəcibə uğurlar arz edirlər ki, gözəl oxuyurlar. Nə gözəl oxuyur? Təbii ki, hələ Nəcibənin qardaşını siz dinləyəsiniz. Bəh, Hafiz, dünən Səxavət Məmmadov davamçısıdır. Onun elə bir gözəl səsi var ki, qulaq asaz Arif müəllim. Deyərsiniz ki, düzdür, Səxavət Məmmadov əvvəz olunmaz bir sənətkərdir, söhbət yox. Firuz müəllim, ondan sonra məsələsi, qardaşlar oxuyur, amma bu uşağın səsi o qədər gözəl oxuyur ki, bizim yarışmamızın da iştirakçısıdır. Bax, bunlar qardaş bazıdır, inşallah. Qardaşı da bir yer tutsun, bunları qardaş bazı yarışmada bunları bir düet formasında çıxardacağım inşallah efirə. İndi istərdim ki, bizim bu əl balamız, gəl görün, bu fors, bunun forsuna zadına bax, bunun forsuna bax, bunun bir forsuna bax. Buyur, nə oxuyarsan? Tamaşaçılar, salamla. Ekran qarşısında əyləşən bütün tamaşaçılarımızı salamlayıram. Buyur. Gəlsin görək bu forsda olan nə oxuyur? Əli Qazaqlı. Bu sənin dərdin əliyim, oxu görək. Əməkdaşlar, bilə sevik olun dostlar. Təşəkkür Əli, uğurlar sənə, uğurlar əzim, uğurlar. Bugün bizim bir qohumumuz var, Sabir, onun ad günüdür. Onu təbrik edirəm, 100 yaşasın Sabir, Sabir Şəmkirli, 100 yaşa. Ad günün mübarək olsun, bazının və ananın adından, bütün qohumların adından Sabir, səni təbrik edirəm. Və bir nəfər də var, İsmailov Araz Elman oğlu, Zəngilanlı balası, tələbədə, onu da təbrik edirəm, onun da ad günün mübarək olsun.
Kimin az günüsü onu təbrik edirik. Bəsra xanım, buyurun. Gəlin, verişimizin bir saati gedib ancaq danışmaqla. Çalışaq ki, biraz danışıq az edək, çünki oxumaqlar da olsun. Vəsilə xanım Quliyeva, buyurun, gəlin, sizdən də bir gözəl. Açın mikrofonu, zəhmət olmasa. Bir də doktor, sizdən bir dənə zəhmət olmasa dayanın. Doktor, efir boyu oxuyarsınız, bir dənə xayiş edirəm. Doktor, zəhmət olmasa siz hazırlaşana qədər əlaqə nümrənizi deyin. Bir çox insanlar var ki, zəhvurlar ki, yaqın ola bilsin ki, dedin ki, xeyrxalq iş görürəm, bəlkə ona görə deyirlər ki, gedək. Mən öz əlaqə nömrəm 055-762-80-87-dir. Təkrar edin. 531 Dental Stomatoloji Klinikanın nömrələri əlaqə nömrə 406-96-02. Ev telefonu, iş telefonu. Bəs əlaqə nömrə sizin özünüzün? 055. O prodüserinizin nömrəsidir də, belə deyək. Köməkçinin. Klinikanın reception nömrəsidir. Reception nömrəsidir. Bir də 070-406-90-02. Yenə bu da reception əlaqə saxlayıb, növbə yazdırıb gələ bilərlər. Harada yerləşir sizin ünvan? Biləcəri qəsəbəsi, avtovağzal, metrosun yaxınlığında. Ən çox nəyə müraciət edirlər? Bax, gələnlər insanlar. Ən çox, bir dəqiqə. Ən çox hansı yaşda? Təbii ki, dişi ağrıyır, nervisini çıxartdım, blombunu çıxartdım, blomb qoydurdum, o başqa öz yerində. Ən çox gələn insanlar, cavanlar nə istəyirlər, bir dəqiqə? Bu saat estetik stomatologiya Azərbaycanda çox sürətlə inkişaf edir. Bir ən kulminasiya nöqtəsindədir estetik stomatologiya. Əsasən gənclər ora çox meyil göstərirlər. Yəni yaxşı qəşəng görsənməsi üçün estetik stomatoloji. Həm xanım, ən çox xanımlar da. Ən çox xanımlar. Bəylərin bəyin yazsın, yetim nə işi var? Harı müəllim bəyək dişini göstərdə, görsən nə qəşəngdir? Allah sən. Arif müəllim, yaşlı olan insanlara da ən böyük problemləri onların protezlərin yerində... Arif müəllim də protezdir, Arif müəllim cavan oğlandı sən deyirsən. Məndə protez olsa da, yəni danışıq öz yerindədir. Yəni dişim olmayanda da s, ş, f, p, o deyə bilirəm. Sizin ona çarə var. Ona ən azından məsələn implantla onun möhkəm stabilizasiya eləmək olar. İmplantdan da heç vaxt qorxmaq olmaz. Bəli. Mən də o vaxtı qorxudum, amma sonra bir 5 dənə dişim implantı çox gözəldir. Peşəkar, təbii ki. Elə bir şeydir ki, implant. Kim bir ailədə bir nəfər qoydurursa, təkrar-təkrar gəlib hamısı ailə ona müraciət edir. Heç vaxt başqa bir dişlər yondurub ora körpü var, protezdən istifadə olunmur. Bir də bir şey var ki, hamı implant qoyulanda kəsimləkdən qorxur, o da tikişlərdən qorxur. Onda heç vaxt qorxmaq lazımdır. Yəni, kəsib tikilmədən də birbaşa implantlar yerləşdirmək mümkündür. Bir də implantlar, məsələn, fikirləşirlər ki, uzun müddət davam edəcək, uzun müddət getkək olacaq, elə bir şey yoxdur. Bu saat ən azından bir həftə müddətlə tam dişinə yola salmaq mümkündür pasiyentlərimizə. Təşəkkür bizim Səlim Avazov. Ayvazov, Avazov nədir? Ayvazov, Ayvaz. Gülsanı Samveloğlu, eşq olsun, eşq olsun. Efir boyda əlaqə nümrələri gedir 055-762-80-87, 012-406-96-02 nümrəsindən əlaqə saxla bilərsiniz. Axşam da bugün, axşam da inşallah həm TV show-da və mənim Namiq Fəradoğlu Ofşil YouTube kanalında, iki kanalda veriş yüklənir. Və bizim bir dostumuz var, Fariz Meytiyev. Rusiyada yaşayır, onu da salamlayıram, var olsun. Hər zaman bizim bu verişlərimizi YouTube-a kəsib yüklüyür, ən əxsus da aşıqlarımızı. Onu salamlayıram, təşəkkürüm bildirirəm. İndi isə buyursun bizim Vəsilə xanım. Müsiklər nəyə görürsünüz? Nəyə görürsünüz bə? Otur sabahda maskayla oturasınız, burada ağlınız başınıza gələr. Buyurun. Siz gözəldir, yazdırmışsınız. Çünki canlı oxuyanda da məncə canlı ifa. Sonra mənə deyirlər ki, Namiq müəllim, oradakı canlı ansambl var, musiqçilər. Biraz fikriniz məndə olsun, xayiş edirəm. Bilinəmək, bir üç ayda efirdə yoxsuz, ona görə bir balıca. Danışanda
Dərman Novatlandı. Gözdəyi Novatımızı dostlar. Bilirsiniz necədir? Gözəl mahnılar yazdırmışsınız, çox yüksək səviyyədə. Amma mənə deyirlər ki, bir halda ki, orada aparatura biz burada gündəlik olara maaş veririksə, aparat burada varsa, siz bura gəlib gedirsinizsə, niyə fonoqram olmalıdır? Ona görə canlı oxumaq da lazımdır. Bəyəki mahnı oxudu, çox gözəl. Siz təbii ki, illərdir özünüzü təsdiqləmisiniz. Hər kəs sizi bilir ki, Vəsilə xanım Quliyeva kimdir? Və görə sonra bizim digər gənclər nə yenilikləri var bunların? İndi sizdə bir canlı bir ifa edək, sonra bir canlı ifa olmalıdır. Mütləq. Buyur əzizim, buyurun.
Təşəkkür edin. Bu köyünü oxuyanları görürsünüz. Geyim, keçim. Bu Sovetin dövründə oxuyan insanlarda bunlarda bir geyim, keçim, bir səhnə mədəniyyəti bir başqa cürdür. Təşəkkürümü bildirirəm. İndi mən istərdim ki, bizim Sənin Ulduzun yarışmasının iştirakçısı Arzu Ümit gəlsin bura. Ziya eləşsin orada. Görək, Arzu, götür mikrofonu gəl, görürüm. Sənin nə yeniliyin var? Sən mənim tələbəmsən, onu sənə saxlayıram sonra. Çünki qonağı yola verək, sən ev yiyəsən. Salam, xoş gördü deyirəm. Nə yeniliklər var? Yeniliklər əslində çoxdur, ancaq... Sabah yarışmadasın da biz. Dünən elədiyim ifaya görə çox sağ olun, yenidən təkrar çağırmışsınız. İnstagramda da mənə çox dəyişikliklər oldu, çox yazdılar. Həqiqətən də çox baxılma kanaldır, xoş verilişdir. Bütün verilişin, xoş ovqat verilişin, bütün iştirakçıların, bütün komandasının çox sağ ol deyirəm və rəhbərliyə təşəkkürümü bildirirəm. Bu yaxınlarda bir türk serialında bir gözəl janrı görmüşdüm. Bir oğlan öz sevdiyi qıza, onunla xəstə olduğu üçün uzaqlaşır, gedir. O bir bəstə eləmişəm, inşallah onu da burada oxumaq istəyirəm. Serialda gördüyünü yazmırsan. Hə, bir həftənin bir rejissor kimi sən öz serialı çəkmişsən, Arif müəllim, belə deyək. Buyur, gəlsin görək nə yazmırsan, nə oxuyacaq. Sən də buyur, get hazırlaşarsan birazdan. Qədər mahnı gələndə efirə mini diskə yazılıb gətirmək lazımdır ya da filan. Səni dünyalar qədər sevdim, sənə bir yolla yaxınlaşdım, mənim ömrüm bitir öyrəndim, sənə qıymadım uzaqlaşdım, dedim ki küsüb nifrət edəsən, istəmirdim ki xatırlayasan, belə etdim ki, tamam siləsən, daha bir gündə ağlamayasan. İndi sənsizə bu uzaqlarda, ürəyim ruhum ərarəsiz. İndi sənsizə bu uzaqlarda, ürəyim ruhum ərarəsiz. Getməsəydim yadında saxla, mən olardım çox ədalətsiz. Getməsəydim yadında saxla, mən olardım çox ədalətsiz. Saxla, mən
Yaxşıdır, çox yaxşıdır. Bilirsiniz necədir? Hansı ki bir janr var da, bugünkü gündə gənclərin sevdiyi, istədiyi bir janr. Instagram ilə özünü deyən Instagramda, Facebookda gənclər belə ifaları çox sevirlər. Uğurlar arz edirəm. Sükanı belə saxla. Uğurlar. İndi görək, bizim Aşıq Qaryağlı Tovuzlu, əslində bu salamlayırlar mən sağ olsunlar. Amma veriş olmadı, isə müəllimi salamlamırlar, bu da var. Veriş getdin gündəmdə sən, müğənnilər hamısı. Ay, Namiq müəllim, necəsən, salamlayıram, bax. Görəndə yada düşürəm. Amma mən bu iştirakçıların hər birinin tarixində elə bir iz bıraxmışam ki, efirdə oldum, olmadım. Gərək hər zaman, bir neçə gün bundan öncə bayram oldu. Bayram oldu da bir neçə gün bundan öncə. Bizim oruçluq bayramı idi, onu da təbrik edərdilər. Bəzi insanlar var da. Yazdım ki, Instagramda veriş başlayıram. Instagramda, Facebookda basadım. Bir də görəm, qardaş, necəsən? Deyirəm, bə yaxşı, yaxşıyam. Bə neçə gündə siz haradaydınız? Ay, müğənnilər. Hə, indi Namiq veriş başlayır deyən ucu, Namiq müəllim yada çıxır. İşi düşsə dostu yada salanın, saldığından salmamağı yaxşıdır. Gəl görək, Ziya. Ziya görək, burada mənim əziz tələbələrimləndir. Görək, bu Ziya nə oxuyur, nə salır. Nənə baba da buradadır. Bərdə salamlar olsun. Danış görüm. Mən buradan bütün Azərbaycan xalqını salamlayıram. Yaxşı edirsən. Ülviyə bibimi, Gönçə bibimi salamlayıram. Sonu nənəmi, Mətləb babamı, Raqub babamı, Şəfqə nənəmi salamlayıram. Valideynlərimi salamlayıram. Bəli, sonra kim salamlayırsan? Şeir deyirsən? Bəli. Nənənin şeirlərindən de görüm Həzi xanımın. Yoxsa yox, kimdən deyirsən? Məli, siz mənə öyrətdiyiniz şeirlərini. Buyur, buyur, mən öyrətdiyim. Neçə yayı, neçə yazı, vurdum səndə başa dağlar, camalına minyol azı, mən etdim tamaşa dağlar. Gündüz günəşə vuruldum, gecə aya aşıq oldum, heç bilmirəm necə doldum, qucağında yaşa dağlar. Qoyma darda qalsın ürək, arzu sonsuz ömür gödək, kim bilir gələn yazıdək, nə gələcək başa dağlar. Ağır ellər yığnağısan, ömrün gözəl dövranısan, Hüseynin oylağısan, yaşa dağlar, yaşa dağlar, yetdi ömür başa dağlar, Hüseyn Arifə rəhmət, Lamik Fərhəd oğluya can sağlığı. Təşəkkür, 5. Bəli, Hüseyn Arif böyük şairimizdir, Allah rəhmət eləsin. Doktor xoşuna gəlirdi, sən Gürcistanda olduğu üçün, Borçalıdan olduğun üçün ki, saz sənin qanındadır. Sazın vurğunu salsa, onda görək, Ziya bir ruhani salacaq. Sala bilsin.
Təşəkkür, təşəkkür. Çox gözəl, çox gözəl. Əziz dostlar, mənim təbii ki, bu zəif tələbəmdir. Bir 5-6 ay öyrənib. Çünki o qədər bunu yükü ağırdır ki, gah idmana gedir, gah ingilis dil kursuna gedir, gah rus dil kursuna gedir, gah dərs, o birisi, birisi, birisi. O baxımdan babası həmişə deyir ki, nənəsi babası, atasına anası ki, uşağı çox yükləməyin. Amma baxmayaraq, 30-dan çox mahnı bilir. Həm müasir havası, bəstəkar mahnısı, xalq havası öyrətmişəm. Uğur arz edirəm. Sənin salamlamadığın insanlar var. Maman Lalə müəllimə deyir ki, onların da adını çəksin, yoxsa bizdən küsəcəklər. Kimlərdir onlar? Ümbət babası, Səfa nənəsi. Bir də Sadiqə nənəsi səni izləyir. Elə Ziyanın dilindən mən dedim. Elə bizim də nənələrimizdir. Var olsun bütün nənələrimiz, babalarımız. Hə, hər kəs oxudu da dostlar, beləmi? İndi gəl sən bir dənə də mahnını oxu, bir dənə də mahnını oxu, sonra Arif müəllim buradadır, doktorumuz buradadır. Hələ vaxta, hələ vaxta var, buyur. Nə oxuyasın? Nə yeniliklər var? Sevirəm deyəndə oxuyacağım. Kimi sevirsən? Var, artıq gözaltın var, sevdiyin var. Var? Yox, deyir var, bax görürsən, deyir. Deyir Namiq müəllim, sən gezi kimisən, amma mən sənə baxmayaraq mənim sevdiyim var. Reklamlara çıxaq. Zabir müəllim, reklamsız, valla sənin düşmənin olsun. Ay, dərdin alayım, o kamera bax. Bunu yaxından çəkin, zəhmət. Bir ora reklamları da görüm. Ben mikrofona tutdu da. Reklamlar. Ki yazdım sənə, reklamlar. Əli bala, Allah səni qorusun. Sən maşallah krasavçik, o qədər gözəl oğlansan, o qədər yaraşıqlı oğlansan ki, kişi gözəl olmaz, yaraşıqlı oğlansan ki, və səhnədə o qədər sərbəstsən ki, o bəzi 70-80 yaşında, 60 yaşında baba, nənə, nə bilim, o cavan 40 yaşında olan müğənilər baxsın səndən səhnə performansı necədir, necə, o qədər, sənə elə bil, anan bu səhnə üçün türklər deyəni doğurub, maşallah, uğurlar sənə, sükanı belə saxla. Və ziyada gördünüz da, maşallah, gözəl etdi, buyur, get atanın yanına. İndi mən, bizim doktorumuz, de görüm doktorumuz, bax bir də mənim özümdə də dişlərimi hər zaman yuanda nəsə dişlərimin dibindən qanama olur. Nədən olar? Bu, onun üçün neyin əməliyik? Baxın, bir məsləhətlər... Bu iki növbədə o ağzın sanak səsindən asılıdır. Birinci növbət dişləri hökmən gün ərzində 2 dəfə, 3 dəfə fırçalamaq lazımdır. Palıd qabığı deyirlər, nə deyirlər? O dəmləməsi yox. Ondan da əlavə, heç ən azından 6 ayda bir həkəm müraciət eləmək lazımdır. O diş daşları təmizlənməlidir. Diş daşları 2 növ olur. Biri var gözünə görsən hissəsi var, biri var gözünə görsən mən hissəsi var. Görsən mən hissəsi o problemlər yaradır. Məsələn, müəyyən millətə dişlərin itirilməsinə səbəb olur. Onu 6 aydan bir məsələn, həkimlər baxıb aşkarıysan, onları təmizləməlisən. O təmizləndən sonra tamamilə... Bax, soyucudan doktor, soyuq suyun içirikdə yaydı. Bax, onun dişləri nə dərəcədə, istinin, soyuğun, bax, nə dərəcədə xeyri, ziyanı var. Adi bir şey, misal çəkim sizə ki, tutaq ki, bir dənə adi istəkana, soyuqdan gedir, içində qaynar su tökənə, necə parçalanır dişlər? İstəkan. Diş də o vəziyyətdədir. Ona görə biz hiss eləmədik, çatlar əmələ gəlir dişlərdə. Ona görə ziyandır. Bildim. Bir gündə neçə də implant qoydurmaq olur? Bir gündə haradasa bütün çənə qoydurmaq olur. Nə danışsan? O kirurəkli insan kimdir? 25 dənə qoymaq mümkündür. Bir gündə? Bir gündə bir xəstəyə. Nə danışsan? Problem yoxdur, heç bir şey. Ona hazırlıq gedir, bir gündə də yeri hazırlaşır. Yox, onun təbii ki, yerini, prosesini hazırlamaq var. Qan aparır insanı belə yana. Belə bir şey deyil, belə ki, tutaq elənir. Müraciət edirlər kimsə, təbii ki, vaxt yazmaq lazımdır. Müraciət edirlərindən sonra rentgen çəkilir, planlanır, həmən anda da bir yarım saat müddətində də başlayır, işə başlayır, əməliyyata başlayır. Onlar hamısı kəsilib, implant qoyulduqdan sonra hamısı tikilir. Heç bir qan axması, heç bir ağrılma problemi ola bilməz onun. Çox rahat, çox yaxşı bir vəziyyətdə. 20-dən 15 dənə diş qoymaq, onun hazırlığı təməli düzənir də o vaxt. Keyitmə ilə olur da, yəni. Keyitmə olur, məsələn, əgər qorxu kimdə varsa... İlan zəhər verirsiniz, yoxsa necə? Adi diş çəkilərinə vurulan ilələr kimi ilə vurulur. Bir də məsəl üçün belə deyilsə, çox adam var dişlərini çəkdirib sonra müraciət edir. O səhv fikirdir. Dişləri çəkib eyni anda qoymaq daha yaxşıdır, daha effektiv göstərir özünü. Bir daha ünvan. Ünvan. Biləcəri qəsəbəsi Rəşid İsmailov 8. Avtovazan metrosunun yaxınlığında. Əlaqə nömrələr? İş nömrəsi 406-96-02, 070-406-96-02. Öz nömrəmdə 055-762-80-87. Xoş Ovqatın adına müraciət edilsin, nə qədər indirim var? Xoş Ovqatın adına müraciət çox böyük, öz yaşı qədər indirim var. Ay can, ay can. Halal olsun da, belə gözəl doktorumuzu alqışlayaq. Sağ olun. Var olsun, bu bizim ürəkli doktorumuzdur. Səlim. Səlim qardaşımız, var ol. Borçalı balasıdır da, borçalı. Dağlar oğul həmiş ürəkli olur da. Eşq olsun. Eşq olsun. Sağ olun.
Arif müəllimin indi 70 yaşı varsa 70% endirim var. Arif müəllimə təmannasızdır hər şey. Gedəsiz. Gedəcəm mütləq. 24 yanıca o ilahi zəhərdir. Bugün belim ağrıyır. Gəl bir danış, mikrofonu eşitmir. Gəl bir mahnı oxu. Eşidək. Gəl bura. Gəl bir mahnı eşidək Arif müəllim. Sonra ilan zəhərini. İlan zəhəri haqqında deyir. Deyir, danış. İlan zəhəri. İlan zəhəri musiqisiz. Belim ağrıyırdı. Nəsə gəldim həkimə. Dedim ki, ay doktor, belim ağrıyır. İrdi kulit olmuşam. Baxdım, mən ilan zəhəri yazdı. Mən də aptekə gedmədim. Gəldim evə. Dedim, qaynana tüpür belimə. Nə var o? Qaynana tüpür belimə. Qaynanan yanı... O da deyir, əvvəla, mən sənin belimə niyə tüpürməliyəm? Dedim, həkim mən ilan zəhəri yazdım. Yani kaynana... Yok, xayiş edirəm. Bu... Kaynana kimdə anadır? Bu bir zarafatdır ama... Ben şöyle çapacağım. Həqiqətən də... Arı müəllim. Mən subay olan ha. Efirdə bəy, mən o sözü desəm, heç kəs qızını mənə verməz. Kaynana kimdə ana deməkdir. Sənə qız vermək istəyən də çoxdur, sən nəsə özün dəbərmirsən. Yaxşı, Arı müəllim... Üstə elə hamı gözləyir, hamı gözləyir. Baş. Arı müəllimə bir ifa. Pəncərəmə... Pencereme kondu çiçek, o çiçek sendin dinlendi ağla bela. Esen külek, coşan külek, seven külek sendin. Pencereme kondu çiçek, o çiçek sendin dinledi ağla bela. Esen külek, coşan külek, seven külay sendin. Ulduzların gözleriyle gördüm seni gece yarın. Dalgaların sözleriyle dindi köylüler sular. Ulduzların gözleriyle gördüm seni gece yarın. Dalgaların sözleriyle dindi könül arzularım, dindi könül arzularım. Aylar ötmem, il doğamam, yine gel seni anam. Aylar ötmem, il doğamam, yine gel seni anam. Bildi ağla bela, yüreğimde yandı ateş, o gür ateş sendin. Yollarıma doğdu güneş, o güneş sendinse bildi ağla bela, yüreğimde yandı ateş, o gür ateş sendin. Dalgaların sözleriyle dindi könül arzuları. Ulduzların gözleriyle gördüm seni gece yarın. Dalgaların sözleriyle dindi könül arzuları. Aylar öter, il donar. Yine geldim seni anam. Aylar öter, il donanam. Yine geldim seni anam.
çağırsınız. Avukatınız ela olsun diyek size. Ay Namikcan, çok sağ ol ki sen yığmışsan bizi bura. Koy insanlar sevinsinler, hoş avukata bakıp sevinsin insanlar. Çok sağ ol sana diyek Nani kardeş her an. Çok sağ ol. Əsgərim, var olun. Allah sizi qorusun. Vəslə xanım dediniz, kimlərsə salam göndərir. Buyurun, deyin. O birisi mikrofon. Oxumaq üçün də əzizim. Sabirabaddan, sonra Gəncədən, Qazaxdan, Azərbaycanın Ağcabədidən, Borçalıdan, Borçalı Türkiyədən, Mingəçevirdən, Ağzım, Türkiyədən, mənim əzizim. Sənan deyir, bəs saray niyə demirsən Sumqayda? İmişlidən Bədravan kəndindən Nazim müəllim sizi salamlayır. Bizim Rəşid Təhrizdə haradır? Ağzabəddə də ha. Rəşid Vəlibekov həkimimizi salamlayırıq. Böyük xidmətləri olub. Allah can sağlığı versin. Və hər bir bizə baxanların hər birini salamlayırıq. Təşəkkür. Görək bizim bu arzu ümid bəxtən deyir ki, Namiq müəllim, bir dənə də gözəl mənim mahnım var. Deyir onu bir iki dəfə də oxusam xit olacaq. Görək o xit olacaqmı yoxsa elə öz üçün mü oxuyacaq onu? Buyur. Çox sağ olun, təşəkkür edirəm. Bu mahnı da... Yəni özümündür? Bu da öz sözləri mənimdir, musiqisi Barış Mancanındır. Kimi? Türk müğənnisi Barış Manca. Barış Manca? Bəli. Buyur abi, buyur. Sən türkü mədən? Thank you.
əla uğurlar, bəyəndim səni. Dünən bəyənməmişdim düzü, amma bugün bəyəndim. Bir kicə də bədə sən xoş ovqata çıxsan, bütün hər kəs səni tanıyacaq. Bilin ki, günorta efirləri hər zaman 7-dən 77-yə digər kanallarında biri boşanmadan danışır, biri molladan danışır, biri cadudan danışır, biri nə bilim arxlamadan danışır, amma bizdə yoxdur. Bizdə ancaq nədən danışırıq? Xoş ovqatda, xoş istirahətdən, musiqidən danışırıq. İndi isə hər kəs ifə etdi, mənim bir əziz tələbəm var. O biri sən qaradandı, hardandı? Dədə baləsidir. Masallı, canım ay masallı, isti su. Sadiq masallı, gəl. Sən də bir gözəl bir ifə et. Buyur. Nərənin babanı da salamlayırıq, yəqin ki. Masallı, köhnə, nə? Təzə Albadı. Təzə Albadıya salamlar, masallıya salamlar. Buyur. Sonra...
Əziz dostlar, bax, bu gənc masallıdan idi. Bir il, üç aya bunu mən, bir il, üç ay, dördə, hər bir iki, üç ayda karantin oldu. Bir il, üç aya, iki aya mən bunu özüm kimi bir saz ifası yetişdirmişəm sıfırdan. Gedirlər 5 il konservatoriya oxuyurlar, incəsənət oxuyurlar, belə mükəmməl saz evi hitab bilmirlər. Edirlər, çox mükəmməl, çox yüksək səviyyədə. Siz də köklə saz evinin üzvü olmaq istəyirsə, dostluq künətətinin yanına gələrsə. Hələ bir mənim bir tələbəm var, Dəriyə Tovuzlu. Bəh, bəh, sazı salır, belə sonra aşıq şey deyir, belə əsl aşıqlar kimi. İndi bir yaxın günlərdə gələn rəti onu da çıxardacam. Arı müəllim, öpürəm sizi, var olun. Qəslə xanım, sağ olun, əziz doktorumuz, Allah sizləri qorusun, Allah bizim polislərimizi qorusun, əskərlərimizi qorusun, dövlətimizi qorusun. Hər birinizə təşəkkürümü bildirəm, ən axsus tarix müəllim bizim böyük sənətkarımızdır. Uşaqlar, hər birinizə uğurlar, var olun. Buyur, Nəcibə, gəl səndən bir də gözəl ifa ilə sağollaşaq. İnşallah sabah sənin ulusun yarışmamızdır. İnşallah yenə də burada olarsınız. Təşəkkürümü bildirirəm. Kimə? Afiq eşdi, Afiq bizim ürəyimizdir. Afiqdən var ki, Afiq bizim əzimizdir. Təşəkkürümü bildirirəm İspəndiyər müəllimə, rejissorumuza. Bugün o qədər gözəl çəkib rejissorumuz və kameramanlarımız. Bax, bugün sizin qiymətiniz 5 plusdur. Eşq olsun sizlərə. İndi isə... Nasıl mı hanı? Ay ki, məhəbbətim, qoy biraz fa eləyim, fa deyəcəyəm onu.